Həyat Körpüsü proqramı efirdədir. 2023-cü ilə günlər qalmış aparıcı Narınc Vəliyeva hansı sənətçiləri bir yerə yığdı? Çox maraqlı sürpriz qonaqlarım var. Nuğayn Ali Promeyr Moskvaya getmə səbəbini ilk dəfə Həyat Körpüsündə açıqlayacaq. Moskvada gözəl proqramımız oldu. Qonaqlar yeni ildə hansı işbirliyindən danışdı? Bugünkü bayram proqramımız möhtəşəm olacaq. 2023-cü ilin ən şanslı bürcünü bizdən eşidin. Əkizlər bürcü üçün çox möhtəşəm yeniliklər olacaq. 27 dekabr saat 22:00-da Həyat Körpüsündə görüşərik.